Aşağıda 22 noyabr üçün bütün bürclərin ən qısa, ən dəqiq pul plus uğur proqnozu verilir. Yalnız real təsir ehtimalı olan istiqamətlər. Qoç. Pul, kiçik amma sürətli qazanc imkanı. Uğur, yeni ideya və cəld qərar sizə şans gətirir. Məsləhət, gecikdirmə anı fürsəti tut. Buğa, pul stabil gəlir, əlavə ödəniş və ya bonus mümkündür. Uğur, səbirli davranış nəticə verəcək. Məsləhət, xərcləri yüngülcə optimallaşdır. Əkizlər, pul, danışıqlardan gəlir ehtimalı yüksəkdir. Uğur, ünsiyyət sizin əsas silahınızdır. Məsləhət, qısa, aydın razılaşmalar bağlayın. Xərçəng, pul, ev və ailə ilə bağlı xərclər ola bilər, amma balans qorunur. Uğur, daxili hissi sizi doğru addıma aparır. Məsləhət, emosional qərar yox, hesablama ilə edin. Şir, pul, yaradıcı işlərdən gəlir, açılır. Uğur, diqqət mərkəzinə düşmək şans gətirir. Məsləhət, özünüzü göstərməkdən çəkinməyin. Qız, pul, sənədlər, hesablar, detallı işlər sizə pul qazandıra bilər. Uğur, nizam intizamla uğur sürətlənir. Məsləhət, kiçik səhvləri vaxtında tutun. Tərəzi, pul, orta amma sabit qazanc, ortaq işlər daha faydalıdır. Uğur, kooperasiya uğur gətirir. Məsləhət, hər kəslə balanslı danışın. Əqrəb, pul, gözlənilməz, amma pozitiv maddi xəbər ola bilər. Uğur, diqqətini cəmləsəniz böyük nəticə. Məsləhət, gizli planlarınızı hələ açıqlamayın. Oxatan, pul, yeni imkan qapısı açılır, amma kiçik başlanğıcla. Uğur, enerjiniz yüksəlir, başlanğıclar uğurlu. Məsləhət, risk, amma ağıllı risk. Oğlaq, pul, uzun müddətli investisiya və planlar daha çox gəlir gətirir. Disiplin sizə ən böyük şansdır. Məsləhət, günü planla açın. Dolça, pul, qeyri